Mən istəyirəm ki, növbəti qonağımızı da dəvət edim studiyamıza. Hər zaman özü ilə bərabər çox maraqlı söhbətləri təqdim edən, marifləndirici təlimatlar olan, eyni zamanda çox sevdiyimiz, qafiyələri mükəmməl, özü gözəl insan, bizim dəyərli dostumuz, bədiyyəçi və bu yaxınlarda Prezident təqaüdünə layiq görülən Namiq Məna gələcək. Xoş gəldiniz Namiq bəy. Getdi ömrüm günüm tarımar oldu. O tuttu bağrımın başı da yandı. Güldüm gülüşümü qəm qucaqladı. Ağladım gözümün yaşı da yandı. Öttü gənclik illəri bu axarda. Gözlər mənə elə belə baxardı. Könülsüz bir bina qurdum axırda. Torpağı da yandı, daşı da yandı. Sücayət sevinsin necə dünyada. Təpəsi dağından uca dünyada. Heyf sevgiyə qoca dünyada. Əhli hal da yandı, naşı da yandı. Mən necə xət çəkim sənin üstündən? Axı sevməmişəm boşuna səni. Hərdən istəyirəm sinəmi yarın, qoyum ürəyimin başına səni. Dəli sellər kimi coşam, çağlayam. Dağlı ürəyimi bir də dağlayam. Sarılam boynuna elə ağlayam. Bürüyəm gözümün yaşına səni. Mən sənə yön almış qərib bir quşam. Sənli xəyallarda itib azmışam. Sağ ikən sinəmin üstə yazmışam. Ölsəm məzarımın daşına səni. Baxışların salıb məni kəməndə. Nə səndə insaf var, nə səbir məndə. Bilmirəm nədəndir səni görəndə lal olur dilim də danışa bilmir. Nə üçün sevənlər qovuşa bilmir? Nə üçün sevənlər qovuşa bilmir? Xoş gördük Salih xanım. Mən də salamlayıram. Çox təşəkkür edirik. Bu şeirləri ona görə söylədim ki mən bayaq bilirdim, bir daha dəqiqləşdirdim ki sizin də gözəl qələminiz var. Çox təşəkkür edirəm. Çox təəssüf edirəm ki bu vaxta qədər niyə bizim yazıçılar birliyin üzvü deyilsiniz. İnşallah mən bu məsələni qabardaram Allah qoysa. Çünki siz istedadlı, mən qulaq astım şeirlərinizə, sözlərinizə. Maşallah çox istedadlısınız. Aparıcılığın öz yeri şairli ilahidən verilmiş bir istedaddır ki Allah tərəfindən mükafatlandırılmış insanlardır, yaradıcı insanlar. Sizdə bu istedad da varsa niyə gizlədirsiniz onu? Çox təşəkkür edirik. Var olun, çox minnətdarım. Təşəkkür edirəm. Gözəl təqdimatınıza görə minnətdarım. Mən fürsətdən yararlanaraq, bayaq siz qeyd elədiniz, tərəqqi medallı və son 1-2 gün bundan öncə cənab prezidentimiz tərəfindən prezident təqaüdünə layiq görüldüm. Mən fürsətdən yararlanaraq möhtərəm cənab prezidentimizə dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm. Ölkənin birinci xanımı Mehriban xanıma dərin təşəkkürümü, minnətdarlığımı bildirirəm. Bu göstərilən yüksək etimada görə çalışacağam ki, bu göstərilən etimadı doğruldum inşallah. Maşallah, hər zaman da doğruldursunuz və sizin növbənizdə biz də öz adımızdan təşəkkürümüzü bildiririk dövlət başçımıza ki, bax, incisənət adamlarına, həqiqətən də əziyyətdə, zəhmət olan insanları dəyərləndirirlər. Baxmayaraq ki, çətin günlərdə, baxmayaraq ki, hər kəs sağlıq, belə deyək də, yolundadır, hər kəs sağlığına görə mübarizə aparmağa məcburdur, amma sənət adamlarının əziyyəti də unudulmur bizim ölkədə, ona görə biz xoş diqqət və qayğı biz sənət adamlarına böyük motivasiya verir. Biraz da məsuliyyətimizi artırır ki, öz üzərimizdə çalışaq işləyək inşallah. İnşallah. Uğurlarınıza hər zaman sevinirik. Bəli, görürsünüz. Qonaqlarınıza salamlayıram. Gözəl qonaqlarla bir ortamda olmağıma çox şadam. Əsr sənətdən, sənətkardan söhbət edirsə, Eldar qardaşımız əsr sənətkardır. Allah can sağ olsun. Allah təala ona bir səs ahəngi bəxş edib ki və
duygusallıq, maşallah, Allah korusun. Gülbahar xanım da illərin sənətkarıdır. Sənətkar sözü layiq bir sənətkardır ki, qarmanın üzərində onun barmaqları maşallah fəryad edir. Allah maşallah olsun. Əyləşə bilərəm. Çox təşəkkür edirəm. Bəli, təbii ki, buyurun. Əyləşin və Namiq, mənadan da söylədiyim kimi həm maraqlı söhbətlər, həm marifləndirici sözlər eşidəcəyik birazdan. Yenə də şeirlərdən, hətta mahnılardan da olacaq.